Sosial şəbəkələrdə Məmməd Əmin Rəsulzadə, Məmməd Həsən Hacinski, Əhməd Pepinov və Azərbaycanın digər görkəmli siyasətçilərinin görüntülərini əks etdirən rənglənmiş video yayılıb. 1918-ci il 20 mart tarixində Trabzon sülh konfransında iştirak edən nümayəndə heyətinin əks olunduğu həmin görüntülər sosial şəbəkə istifadəçiləri tərəfindən böyük maraqla qarşılanıb. Fırat Göktəmir adlı şəxs tərəfindən rənglənən videonun bir il əvvəl YouTube-a yerləşdirilməsinə baxmayaraq, sosial şəbəkələrdə indi yayılmağa başlayıb. İstifadəçilər tərəfindən sürətlə yayılan video Rəsulzadənin nadir görüntüləri kimi qiymətləndirilir. Azərbaycan Xalq Cümhuriyyətinin qurucusunun bu video çəkilən zaman 34 yaşı olub. Qeyd edək ki, görüntülərdə Xəlil bəy Xasməmmədov, Məmməd Əmin Rəsulzadə, Əhməd Cövdət Pepinov, Mir Yaqub Mehdiyev, Əkbər ağa Şeyxülislamov, İbrahim bəy Heydərov, Məmməd Həsən Hacinski, Heydər bəy Abaşidze, Akaki Çıxınkeli, Georgi Qvazava, Rusudan Mikeladze, Georgi Lasxişvili, Aleksandr Xatisyan, Rauf bəy, Tevfik bəy və başqaları yer alıb.